Bir vaqtlər bütün duyğuların yaşadığı bir ada var idi. Hoşmaqliq, kədər, qürur, sevgi və başqa bütün duyğular. Bir gün adanın batmaqda olduğu duyğulara xəbər verilir. Bu xəbərdən sonra bütün duyğular adanı tərk etmək üçün hazırlanır. Sevgi adada ən sona qalan duyğu olur. Çünki mümkün olan ən sona qədər dözmək istəyir. Ada Batdığı zaman sevgi kömək istəməyə qərar verir. Zənginlik çox böyük bir gəminin içində sevginin yanından keçir. Sevgi: Zənginli, mən də yanına alarsanmı? deyə soruşur. Zənginlik: Xeyr olmaz. Gəmimdə çoxlu qızıl və gümüş var. Sənin üçün yer yoxdur, deyir. Sevgi çox gözəl dillərkəni gəminin içindəki paxıllı gübür kömək istəyir. Paxı: Nə olar, mənə kömək et? Sənə ki mən kədər diləmərəm, sevgi. İstlaksam və yerkenləri maff edə bilərsən? deyə cavab verir. Kədər yaxınlıqdan keçir və sevgi kömək istəyir. Kədər: "Səninlə gəlim." Of, sevgi. O qədər kədər deyəm ki, tək qanmaq ehtiyacım var." deyər kədər birlənir. Xoşbəxtlik də sevginin yanından keçir. O, o qədər xoşbəxt olur ki, sevginin səsinə belə eşitmir. Sevgi birdən bir səs eşidir. Gəl sevgi, səni yanında apararam. Sevgi o qədər xoşbəxt olur ki, onu kömək edənin kimliyini öyrənməyi unudur. Yeni bir adaya çatdıqlarında sevgi ona kömək edənə nə qədər borclu olduğunu anlayır. Digər duyğulardan soruşur. Mənə kömək edən kim idi? O, zaman idi. Deyə cavabladı. Zaman mı? Niyə mənə kömək etdi ki? deyə sevgi soruşur aldığı cavab isə çox sağid olur. Çünki yalnız zaman səfərinin nə qədər böyük yorduğunu anlaya bilər.